Gürcüstan ve Ukrayna tarixi ve coğrafi baxımdan müxtəlif ölkələr olsalar da, hər ikisi NATO'ya üzv olmağa can atır ve biz bu işte onlara kömək edəcəyik. Bunu dünən açıklamasında NATO'nun baş katibi Jens Stoltenberg deyib. Baş katib onu da qeyd edib ki, NATO'nun qapıları açıq olarak qalır. Buxarest sammitində qərara gəldik ki, Ukrayna ve Gürcüstan NATO üzvü olacak. Amma dəqiq tarix demədik. Çünki bu ölkələrin NATO'ya üzv olması üçün alyansın standartlarına cevap vermeleri lazımdır. Adı çəkilən ölkələr bütün diqqətini islahatlar, demokratik institutların möhkəmlənməsi ve korrupsiyaya karşı mübarizə istiqamətində yönetmelidirler. Bu, Ukrayna ve Gürcistan'a NATO'ya üzv olmak için kömək edəcək. Heç bir ölkə, o cümlədən də Rusiya, bu prosesə mani ola bilməyəcəklər deyə baş katib bildirib.